Salam əziz izləyicilər. Bir neçə gün öncə Soçi'də Şuşa KVN komandasının qalib olaraq ikinci tura keçid etdiyi xəbərini aldıq və sevindik. Amma az keçmədi ki, biz Şuşa adının Buta adı ilə əvəz olunması xəbərini aldıq və məyus olduq. Hər birimiz məyus olduq. Bu xəbər ciddi tənqidlərə, müzakirələrə səbəb oldu, amma komandanın rəhbəri Müşfiq Abbasov məsələyə münasibət bildirmədi. Müşfiq Abbasov yəqin ki tanıyırsınız. Bu şəhərdə komandasının prodüseri həm də rəhbəridir. Eyni zamanda Şuşa KVN komandasında rəhbəridir. Müşfiq Abbasovla danışdım. Qeyd elədi ki, mən məsələdən xəbərdaram, tənqidlərdən də xəbərdaram, sualları da bilirəm, amma cavab vermək istəmirəm, çünki bu bizim son nəticələrə təsir eləyə bilər. Yəqin ki, artıq KVN komandasının yarışması bitəndən sonra Müşfiq Abbasov məsələyə münasibət bildirəcək və bizə söz verdi ki, o ekskluziv açıqlama verəcək və bəlkə bundan sonra biləcək ki, hansı təzyiqlər və görəsən niyə, nə üçün Şuşa KVN komandası Şuşa adından imtina edərək Buta adını qəbul edir.